salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Ölkədə və dünyada baş verən ən son xəbərlərlə ITV Xəbərin saat 20:00 buraxılışı efirdədir. Əvvəlcə bəzi xəbər başlıqlarına qısaca nəzər salaq. Daha çox pedagoji stajı olan dərs yüklü müəllimlərimiz yüksək əmək haqqı alacaqlar. 8000 müəllim, idarəetmə və təlim fəaliyyətində məşğul olan şəxsin əmək haqqı konusunda artım baş verəcəkdir. Təfərrüatları ITV Xəbərdən biləcəksiniz. Mina axtaran Bəhruz Mahmudov kütləvi məzarlıqda atasından bir nişanə tapa biləcəyimi. Mənim atam Behruz Mahmudoğlu indiyə kimi hələ də onun nə öldüsü, nə qaldısı bilinmir. Aşağı Seyid Əhmədlidən reportajımız var. Rusiya-Ukrayna cəbhəsində silahlar susmur. Yay. Geridə qalan qanlı bir il nə ilə diqqət çəkdi? Əvvəl Pioner, sonra Qarabağ. 10 ildə hasarlanan bu kinoteatrın aqibəti necə olacaq? Sahibkar piyada səkisinə qənim kəsilib. Səkin dağıdıb parkinq düzəltmək olur, olmaz, əlbəttə ki olmaz, yol verməz aldı. Binanın tikin zəhmət çəksin parkinq üçün binanın altında qaraj düzəltsinlər. Xətai rayonunda yaşananlarla bağlı aidiyyatı qurumlar nə deyir? İndi isə daha ətraflı. Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın tapşırığı ilə fevralın 6-sında Türkiyədə baş vermiş zəlzələ zamanı həlak olan azərbaycanlıların ailələrinə maddi yardım göstərilir. Çoxsaylı insan təlafatına səbəb olmuş faciə nəticəsində Adıyaman, Kahramanmaraş və Malatyada həlak olanlar arasında azərbaycanlılar da var idi. Həlak olmuş soydaşlarımızın ailələrinə dəstək məqsədi ilə hazırda Heydər Əliyev Fondu tərəfindən 10.000 manat məbləğində maddi yardım verilir. Türkiyənin Səhiyyə Naziri Fahrettin Koca Azərbaycanın Fövqəladə Hallar Nazirliyinin Kahramanmaraşda yerləşən Mobil Səhra Hospitallarını ziyarət edib. Burada yaradılmış şəraitlə həmçinin hospitallarda müayinə və müalicə olunan yaralı və xəstələrin vəziyyətləri ilə maraqlanıb. Fövqəladə Hallar Nazirliyinin tibbi personalı ilə görüşüb. Fahrettin Koca hospitallarda yaradılmış şəraiti yüksək qiymətləndirib, göstərilən dəstəyə görə Azərbaycan dövlətinə və xalqına təşəkkür edib. Rəsmi İrəvan Azərbaycan-Ermənistan şərti sərhəddində nəzarət buraxılış məntəqələrinin qurulması ilə bağlı təklifi məqbul hesab etməyib. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə Ermənistan danışıqlardan yayınır, verilən təkliflərə heç bir izah vermədən imtina edir. Şəffaflığın olmaması ciddi problem və suallar yaradır. Bunun ən yaxşı 50 yollardan biri onlar ibarət ki, Ermənistan-Azərbaycan şərti sərhədində belə bir sərhəd buraxılış keçid məntəqələri ola bilər, həmin məntəqələr üzbəüz ola bilər, Ermənistan-Azərbaycan və bu dəhlizdə şəffaflığı təmin edə bilər. Çünki hər kəs bilir ki, üç tərəfli bəyanatda nə yazılır, hər kəs bilir ki, tərəflərin bununla bağlı öhdəliyi nədən ibarətdir və həmin o məqsədlər üçün, humanitar məqsədlər üçün dəhlizin istifadə olmasına ki, bu problem yoxdur və olmamalıdır. Ancaq şəffaflığın olmaması ciddi problemlər və suallar yaradır. Ermənistan Xarici İşlər Naziri o təklifə istinad edərək, bunun Ermənistan heç bir izahat vermədən, o təklifin Ermənistan üçün məqbul olmaması barədə bir açıqlama vermişdir. Vətən müharibəsindən indiyədək işğaldan azad edilən ərazilərdə ümumilikdə 81 mindən çox mina və partlamamış hərbi sürsat aşkar edilərək zərərsizləşdirilib, onlardan 14 minə yaxını tank əleyhinə minalar olub. Hazırda minadan təmizlənən ərazilərdən biri də Füzulinin Aşağı Seyid Əhmədli kəndidir. Ərazidə axtarış aparan Anama əməkdaşlarından biri ilə həmsöhbət olan bölgə üzrə xüsusi müxbirimiz Tahirə Tağıyeva müsahibinin həyat hekayəsini dinləyib. Füzulinin Aşağı Seyid Əhmədli kəndindəki bu ərazi birinci Qarabağ müharibəsi zamanı həlak olan azərbaycanlıların basdırıldığı güman edilən kütləvi məzarlıqdır. Ərazidə mina təmizləmə işlərinə nəzarət edən Anamanın əməkdaşlarından biri də 41 yaşlı Bəhruz Mahmudovdur. O, həmin illərdə itkin düşən atasının uzun müddət axtarışında olub. İndiyə qədər valideynindən bir xəbər almayan Bəhruz onun burada basdırıldığını ehtimal edir. Mənim atam Behruz Mahmudoğlu indiyə kimi hələ də onun nə öldüsü, nə qaldısı bilinmir. Füzuli rayonu Seyid Əhmədli kəndində belə bir yer dedilər ki, işğalçılar o zamanlar bizim məhz azərbaycanlıları burada
qətlə getiriblər. Məni də bir oğul kimi çəkib getdi bura ki, bəlkə buradan da bir nəsə bir işarət aparıq. Bəhruz Məmmədov 17 ildir ki, gizli düşmənlə mübarizə aparır. Deyir ki, bu işin ikinci adı səbirdir. Hədəfə çatmaq üçün səbrinə də qalib gəlməlisən. İşimizdən şərəf duyuruq. Çünki hər bir təmizlənən bir metr bir insanın qurtarmağı deməkdir. Yaşaması deməkdir. Hansısa bir evlərin təmizlənməsini eləmişik. Orada qapının hər iki tərəfinə qumbaranı bağlayıblar. Ortadan bir dənə tel gedib. O görünməz bir tel olub. Sanki vətəndaş gəlib qapını açanda partlayış həyata keçirilib. Acı olsa da hər tapılan məzarlıqdan Bəhruz kimi ümid gözləyən insanlar az deyil. Çünki 1-ci Qarabağ savaşından üzü bu yana 4000-ə yaxın insanın taleyi naməlumdur. Aysən Ələkbərova, Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Füzuli. Xəbər buraxılışımız davam edir. Rusiya-Ukrayna müharibəsi artıq bir illik tarixdir. Məhz 2022-ci ilin bugünü Rusiya qoşunlarına Ukrayna ərazisinə şimaldan, şərqdən və cənubdan irəliləmək əmri verildi. Rusiya-Ukrayna müharibəsinin bir illik tarixinə nəzər salaq. Народные республики Донбасса обратились к России с просьбой о помощи. Донбасс Халк Республикасы ярдым үчүн Русия үст тутуп. Эле бу себептен ММТ Низамнамасынын 51-ci маддесине, эмчи Русия Федерациясы Шурасынын карары 22 февраль 2022-ci yıl тарыхлы ратификация edilmiş Донецк ва Луганск Халк Республикалары ile достук ва каршылыклы ярдым мүгавилелерине уйгун олорак хусусий харбий амалиятын кечирилмеси ile баглы карар кабыл эттим. Мною принято решение о проведении специальной военной операции. 24 февраля 2022 года. Сәхәр саат 5 радиләре. Русия кошунлары Украинага каршы геніш мүгәфі хүчума кечер. Инсанлар сәхәрі партлайыш сәзләрі ілі ашыр. Элі хәмін гүнне миллионларлы Украиналы үчін сәхәрлер қаранлық гечелерін кәбусыны хатырладыр. Həyəcan siqnalı çalınır, ölkədə hərbi vəziyyət elan edilir. Xüsusi hərbi əməliyyat adıyla Ukrayna sərhədlərindəki hərbi hədəflər, daha sonra isə mülki obyektlər də hücum hədəfinə çevrilir. Ukraynada insan itkilərinin sayı durmadan artmağa başlayır. Hücumlar qarşısında canlarını qurtarmaq üçün insanlar bunkerlərə, metrolara üz tutur. Zaman keçdikcə metrolar insanların yeraltı şəhərciyinə çevrilir. Rusiya prezidentinin xüsusi hərbi əməliyyat adlandırdığı bu hücumda əsas məqsəd Kiyevin NATO-ya üzvlüyünü əngəlləmək və ölkəni demilitarizasiya etmək idi. Ukrayna və Qərb ölkələrinin Rusiya cavabı gecikmədi. Rusiyanın əməliyyatını qanunsuz adlandıran Qərb müharibənin ilk günlərindən Ukraynaya həm maddi, həm də mənəvi dəstəklərini ortaya qoydu. Ukrayna ərazilərinə nəzarəti ələ keçirmək proqnozlaşdırıldığı kimi asan olmadı. Rusiya qoşunlarının paytaxt Kiyevlə yanaşı digər şəhərləri də bir neçə saata tutacağı gözlənilsə də, Ukrayna tərəfi şiddətli müqavimət göstərib buna imkan vermədi. İlk hücumlardan sonra Ukrayna prezidenti Vladimir Zelenski qərargah qarşısında çəkdiyi video ilə ölkənin başında, xalqının yanında olduğunu nümayiş etdirdi. Biz hamımız buradayıq. Hərbi qüvvələrimiz buradadır. Vətəndaşlarımız buradadır. Biz hamımız burada müstəqilliyimizi müdafiə edirik. Müharibə üzü ilə Avropaya qaçqın axını gətirdi. Milyonlarla insan öz ölkəsini tərk etmək məcburiyyətində qaldı. Hazırda 16 milyondan çox Ukraynalı qaçqın statusu daşıyır. Hücumun növbəti ayı, mart. Kirson şəhəri Rusiyanın nəzarətinə keçir. Martın 4-də isə Rusiya Avropanın ən böyük nüvə stansiyası olan Zaporojye AES-i ələ keçirir. Müharibənin ən qanlı hücumundan biri isə martın 16-sı gerçəkləşdi. Mariupoldə yüzlərlə insanın sığındığı teatr bombalanır və nəticədə yüzlərlə insan həyatını itirir. Sanki hər şey Ukraynanın əleyhinə cərəyan edir, lakin həlledici döyüşlər hələ irəlidə idi. Müharibənin bir digər gərgin səhnəsi Mariupoldə, Azovstal uğrunda gedən döyüşlərdə idi. Azovstal Polad zavodunun həftələrlə müdafiəsindən sonra Ukrayna qoşunları təslim olur. Bununla da Rusiya sərhədindən Kırıma gedən quru yol dəhlizi təmin edilir. Ölkənin müxtəlif vilayətləri isə insan tələfatı ilə nəticələnən kütləvi atəşə məruz qalır. Qısa müddətdə toparlanan Ukrayna ordusu əks hücum əməliyyatı aparır. Vəziyyət mürəkkəbləşir. Rusiyada qismən səfərbərlik elan edilir. Ukraynanın bir sıra şəhərləri işğal olunur. Bütün dünyanı narahat edən taxıl böhranı ortaya çıxır. Ukraynanın bir neçə vilayəti Rusiyanın tərkibinə keçir.
Sentyabrın 30-da Kremlində keçirilən mərasimdə Vladimir Putin Ukraynanın 4 vilayətinin ilhaqı haqqında sənəd imzalayır. Bununla da Donetsk, Luqansk, Kherson və Zaporojye vilayətləri Rusiyanın nəzarətinə keçir. Danışıqlar müsəvvisində də bir sıra addımlar aparıldı. Hər iki ölkənin nümayəndə heyətləri arasında bir neçə dəfə görüş keçirildi. Bəzi ölkələr də bu istiqamətdə vasitəçi qismində çıxış etdi. Lakin bu bir il ərzində Rusiya və Ukrayna liderlərini bir araya gətirmək mümkün olmadı. Bir il səngimək bilməyən müharibənin nə vaxta kimi davam edəcəyi isə qeyri-müəyyən olaraq qalmaqdadır. Geriyə qalan dırnaqarası mənzərə isə viran qalan şəhərlər, yarım qalan talelər, saysız-hesabsız itkilərdir. Zeynəb Fərəcizadə, ATV Xəbər. Qax rayonunun Ləkit orta məktəbinin qarşısında canavar sakinlərə hücum edib və müxtəlif xəsarətlər yetirib. Zərər çəkənlərin harayına gələn digər sakinlərin köməklə canavar öldürülüb. Hadisənin təfərrüatları sıradakı sujetimizdə. Əslində Ləkit kəndində canavarın insanlara hücum etməsi ilk dəfə deyil. Əsasən qış aylarında, dağlara qar yağanda, meşələrdə yem ehtiyatı tükəndiyindən yırtıcılar üst tutur kəndə. Elə bu dəfə də belə olub. Canavarın caynağından sağ qurtarmağı bacaran 74 yaşlı kənd sakini Məcid Qəhrəmanov hadisəni belə xatırlayır. Maşının qapısına yaxınlaşanda öz yerimə oturmağa. Gördüm orada nəsə bir şey dayanıb, turlandı yapışdı burada. Boğazından tutub mən onu möhkəm başladım sıxmağa. Sıxmağa başladım, bir aralamağa istəyirəm. Sıxmağa başladım, həmin anda mən məcburam, axı mən əlimə hansısa birini bıraxım ki, qapını örtməyə şansım yaransın. Qapını örtən kim bu qolumu töv tutdu. Töv bu sağ qolumu tutdu. Başladı gəmirməyə. Canavarın növbəti hədəfi dayanacaqda söhbət edən sakinlər olub. Bu dəfə Hacı kişiyə hücum edən yırtıcı onu dişləməyə imkan tapsa da, məqsədinə çata bilməyib. Heyvanı əlləri ilə boğmağa çalışan Hacı Hacıyevin köməyinə sakinlər yaxşı ki, vaxtında yetişib. Oturan yerdə gördüm, nəsə dişlədi məni. Çevrilən gördüm, bu it deyil, bu canavardır elə bir ki. Çevrilib yapışdım mən bunu boğazından. Boğuram mən də o ki var. Uşaqlara dedim, gəlin dedim, köməkləyin. Mən bir odundan, birinə ilə nəsə öldürdük axır. Nə qədər qeyri-adi səslənsə də, kənddə bu cür halların tez-tez baş verdiyini bələdiyyə sədri də təsdiqləyir. Dediyinə görə kənd dezinfeksiya olunub, küçə itlərinə isə iynə vurulub. Canavar hücumuna məruz qalan hər iki şəxsə Qax rayon mərkəzi xəstəxanasında lazımi tibbi yardım göstərilib, quduzluq əleyhinə peyvənd vurulduqdan sonra ambulator müalicə almaq şərti ilə evə buraxılıblar. Canavara gəlincə isə o, nə olar, nə olmaz deyə kənddən bir xeyli uzaqda olan meşəlikdə bastırılıb. Aysən Ələkbərova, Rasim İslamov, Bəxtiyar Atayev, ATV Xəbər, Qax. İndi isə bir çoxlarınızı uşaqlığınıza və yaxud gəncliyinizə aparacaq məkan haqqında söhbət açacaq. Yəqin ki, xatırlayırsınız, Sovetlər İttifaqı dövründə həm yay, həm də qış kinoteatrları fəaliyyət göstərirdi. Bugün isə onların bir çoxunun aqibəti bəlli deyil. Əməkdaşlarımız Sovetlər İttifaqı dövründə Pioner, ötən əsrin 90-cı illərində isə Qarabağ adı verilən kinoteatrın hazırki vəziyyəti ilə maraqlanıblar. Uşaqlıqda krujoklar olurdu burada çoxlu. Kinoda görülüb uşaqlar üçün multifilmi. Bunun zalları çox idi. Prosto yersiz oldu, elə attılar, elə qaldı elə. Baxan yoxdur. Düzəltsələr yaxşı olardı. 60 yaşlı Arif Mirzəyev deyir ki, uşaqlıqdan burada yaşadığından yeniyetmə dövründə bu kinoteatrda müxtəlif dərnəklərə gedib. Qəhərini gizlədə bilməyən müsahibim onu da söylədi ki, uşaqlıqda valideynləri ilə bura gələrək bilet növbəsində gözlədiklərini indiyənə kimi xatırlayır. Vaxtı ilə Bakıda 20-yə yaxın kinoteatr fəaliyyət göstərirdi. Sevinç, Vətən, Araz və digərləri. Biz hal-hazırda Pioner kinoteatrının həyətindəyik. Bir zamanlar tamaşaçıların filmlərə baxmaq üçün növbəyə dayandığı bu kinoteatrdan sadəcə adı qalıb. 70-ci illərdə Pioner kimi fəaliyyətə başlayan kinoteatrın adı 90-cı illərdə Qarabağla əvəz olunub. Artıq 10 ildən çoxdur ki, kinoteatrın ətrafı hasarlanaraq fəaliyyəti dayandırılıb. İçərisindəki oturacaqlar da toz basaraq yararsız hala düşüb.
Hasara görə biz də içəri yalnız atlanaraq keçə bildik. Çəkilişimizi bitirdikdən sonra bir nəfərin içəridə gəzdiyini gördük. Müsahibə vermək istəməsə də dedi ki, 6-7 ildir ki, burada yaşayır və gələndən də bura hasarlı olub. Binanın aqibəti barədə dedikləri isə yalnız bunlardır. O barədə nə desəm yalanırlar. Çay kimisi məyə bura gətirib qoyanda deyir ki, yəni içəri səndən başqa heç kəs girməsin. Kinoteatrla bağlı Mədəniyyət Nazirliyi ilə əlaqə saxladıq. Bildirdilər ki, ora bizim balansımızda deyil. Nəsimi rayon icra hakimiyyətindən isə məlumat verdilər ki, onların binanın taliyinin necə olacağı barədə xəbərləri yoxdur. Əmlak məsələlər üzrə dövlət xidmətindən binanın özəlləşdirildiyi bildirildi. Görünən odur ki, kinoteatr özəlləşdirilsə də, sahibkar tərəfindən onun necə istifadə olunacağına hələlik qərar verilməyib. Ona görə də illərdir 4-cü mikrorayon ərazisində belə bir mənzərə yaranıb. Maya Sabirqızı, Nizami Qurbanov, İTV Xəbər. Xətai rayonunda sahibkarın piyada səkisini dağıdaraq parking yaratmaq fikrinə düşdüyü iddia olunur. Müvafiq qurumlar məsələdən xəbər tutub və bu qanuna zidd hərəkətin qarşısı alınıb. Bir neçə il əvvəl Mehdi Mehdizadə küçəsində piyada səkisi genişləndirilmişdi və əlbəttə ki, bu piyadaların rahatlığı üçün nəzərdə tutulan bir addım idi. Amma hazırda görünür tikinti şirkəti avtomobillərin rahatlığını daha çox düşünür və ərazidə piyada səkisini yoxa çıxarmaqla parking yaratmaq istəyir. Xətai rayonunda bina tikən şəxs səkiyə gənim kəsilib. O bina sakinlərinin parking məsələsinin həlli üçün səkini işğal etmək qərarına gəlib. Piyadalar isə çarəsiz qalıb maşın yolu ilə hərəkət edirlər. Mən səkinlə gedirəm, gedib maşın sonra parkı gedəsə öyrəm ki. Görə, mən səkinlə yol mola keçəm gedirəm. Səkinlə gedib qalıb parkı düzəltmək olur, olmaz, əlbəttə ki olmaz, yol verməz aldı. Binanın tikən zəhmət çəksin parking üçün binanın altında qaraj düzəltsinlər, nə düzəltsinlər. Əlbəttə ki həyat riskidir bu ilk növbədə mənim özümün. Dəfələr də olub ki maşın piyada keçidi olmadığına görə və yaxud da səkə olmadığına görə öz həyatımı risk atmış oluram. Çəkilişdən xəbərdar olan tikinti şirkətinin direktoru artıq səkini bərpa etməyə başlayıb. Etdiyinə isə belə don geyindirir. Güclü külək nəticəsində zabor aşmışdı. Zabor aşandan sonra bu daşlar da burada bərpa olunmuşdu, təmir işləri getirmişdi. Daş da yaxşı vəziyyətdə döyürdü. Biz də zaboru düzəltmək istədik. Həm zaboru düzəldək, həm də buranı səliqəyə salaq. Təmir işləri görək, abadlaşdıraq, bərpa eləyə uçan yerləri düzəldək. Yəni, həmən bərpa işlərinin nəticəsində də bugün uşaqlar işləyir, qaydasına salırlar. Dediklərindən belə çıxır ki, piyada səkisinin küləyi dağıdıb. Məsələyə Şəhər Salma və Arxitektura Komitəsi qarışdıqdan sonra Xətai rayon icra hakimiyyətinə müraciət edilib və piyada səkisi bərpa olunub. Həqiqətən də, yəni ki, burada belə bir öz başına bir parkingin yaradılması əlbəttə ki, yol verilməzdir. Çünki yol infrastrukturuna cavabdeh olan Bakı Nəqliyyat Agentliyi idi. Və digər tərəfdən də bu rayon ərazisi olduğuna görə, yəni bu normalara uyğun olmadığına görə biz əlbəttə tərəfimizdən deməli sahibkərə irad tutuldu və artıq həmin səki əvvəlki vəziyyətinə qaytarılır. Bakı Nəqliyyat Agentliyi də artıq məsələni nəzarətə götürüb. 2020-ci ildə Mehdi Mehdizadə küçəsində Bakı Nəqliyyat Agentliyi mütəxəssisləri tərəfindən müvafiq təhlillər aparılaraq mövcud yol infrastrukturunda dəyişikliklər edilmiş, parklanma yerləri təşkil edilmişdir. Məlum məsələ ilə əlaqədə Bakı Nəqliyyat Agentliyinə heç bir müraciət daxil olmamışdır. Əgər müraciət daxil olunarsa, məsələyə baxıla bilər. Ümid edək ki, bundan sonra piyada səkilərinin kimlərinsə öz maraqlarına uyğun formada dəyişdirilməsinin vaxtında qarşısı alınar. Elmira Seyfəddin qızı Navi Qağayev, İTV Xəbər. Xəbər buraxılışımız davam edir. Dövlət Ümumi Təhsil və Peşə Təhsili müəssisələrində çalışan müəllimlərin idarə etmə heyətinin, eyni zamanda təlim fəaliyyəti ilə məşğul olan digər işçilərin aylıq vəzifə maaşları fevralın 1-dən artırılıb. Artımın orta hesabla göstəricisi 10% təşkil edir. Bu barədə Təhsil Nazirinin müavini İdris İsayev jurnalistlərə açıqlamasında deyib. Qeyd edib ki, əvvəlki sərəncamlara əsasən sertifikatlaşmadan keçmiş müəllimlərin aylıq maaşlarına artımla yanaşı əlavələr də olunub. 8 min müəllim, idarə etmə və təlim fəaliyyətində məşğul olan şəxsin əmək haqqında artım baş verəcəkdir. Bunun 155 mini dövlət ümumi təhsil müəssisələrində çalışır, 3 minə yaxını isə dövlət peşə təhsili müəssisələrində çalışır. Təbii ki, yüksək dərs yükü olan müəllimlərimiz və daha çox pedaqoji stajı olan müəllimlərimiz daha yüksək əmək haqqı alacaqlar.
Yazı az qalıb. Buna görə Yaponiyada və Çində sakura ağaclarının çiçəklənmə mövsümü başlayıb. Qərbə səslənsə də Yaponlar bu hadisəni həyat və ömürlə əlaqələndirib. Çiçəklənməsindən 10 gün sonra solmağa başlayan sakuralar zamanın necə tez keçdiyini ifadə edir. Şəkil çəkdirmək, əhval-ruhiyyəni qaldırmaq və vaxtlarını keçirmək üçün sakinlər parklara üst tutub. Qabaqcıl texnologiya və daim yenilikləri ilə seçilən Yaponlar bu ağacların çiçəklənməsi ilə dünyanın dörd bir yanından turistləri də cəlb edə bilir. Bir neçə gündən sonra yaz mövsümü başlayır. Sakura ağaclarının çiçəkləməsi də baharın əsas əlamətlərindən biridir. Yaponiyanın Kawazu şəhərində yüzlərlə insan mənzərədən zövq almaq üçün parka üst tutub. Bəzi ziyarətçilərin üzündə maskalar görmək mümkündür, çünki sakinlər üçün koronavirus mövzusu hələ də gündəmdədir. Yaponiyada sakinlərin çoxusu hələ də maska taxır. Lakin mən şadam ki, uzun müddətdən sonra sakura ağaclarının çiçəklənməsini görmək üçün hər kəs bura gəlib. Çində də sakura ağaclarının çiçəkləməsi parklara ziyarətçilərin axını ilə müşahidə olundu. Məkana gələnlər deyir ki, bu il digərlərindən fərqlənir. Pandemiyadan sonra buraya daha çox insan gəlib. O qədər məhdudiyyət və nəzarət yoxdur. Səyahət etmək daha rahat olub. Mən bura şəkil çəkdirməyə gəlmişəm. Təbiətin yaratdığı gözəl mənzərə insanların növbəti fəsli yüksək əhval-ruhiyyədə qarşılamağa vadar edir. Maria İvazova, Şəlalə Şəfiyeva, İTV Xəbər. Mənim sizə çatdıracağım xəbərlər bunlardır, hörmətli tamaşaçılar. İndi isə vaxt idman sevərlərindir və ən son idman xəbərlərini həmkarım Fəridə Abdulladan eşidəcəksiniz. Hər vaxtınız xeyir, Fəridə. Axşamınız xeyir olsun, Günel. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.